Türkiyənin Mersin vilayətində Akkuyu Atom Elektrik Stansiyasına nüvə yanacağının gətirilməsi mərasimi keçirilib. Türkiyə dövlət başçısı Rəcəb Tayyip Erdoğan mərasimdən əlaqədar çıxışında Türkiyənin nüvə gücünə malik ölkələr liqasında olduğunu bildirib. Bugün Türkiyəyi dünyanın nükleer güç sahibi ülkeleri arasına sokacak büyük bir hamlenin sevincini paylaşmak üzere bir aradayız. Doğalgaz ithalatımızın düşmesine yıllık 1,5 milyar dolar katkısı olacak bu proje, milli gelirimizin artışına da olumlu yönde etki yapacaktır. Buradaki birikim ve tecrübe bizi ileride nükleer alanında daha farklı yerlere de taşıyacaktır. Proje kapsamında Rusya'da eğitim görerek santralimizde görev yapacak mühendislerimiz ve teknisyenlerimiz ülkemizin nükleer güç alanındaki insan gücünü zenginleştirecektir. Diliyorum. Qeyd edək ki, Akkuyu Atom Elektrik Stansiyası Türkiyənin elektrik enerjisinə olan tələbatının 10%-ni təmin edəcək. AES-in ümumilikdə 4 reaktoru olacaq və 2028-ci ilə qədər bütün reaktorlar fəaliyyət göstərəcək. Layihənin qiyməti 20 milyard dollardır və Rusiyanın Rosatom şirkəti tərəfindən inşa edilib. Təşəkkür edirik.